Damla Nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 79, sual 10. Bu sualımız ardıcıllıq bölməsinə aiddir. Bu tip suallarda 1-ci və 2-ci sətirdəki ədədlər ardıcıllığının hansı məntiqlə düzüldüyünü tapdıqdan sonra 3-cü sətirdəki ədədləri bu məntiqə əsasən müəyyən edirik. 1-ci sətirdəki ədədlərə diqqət edək. 38, 30, 22 və 14 ədədləri verilmişdir. Bu ədədlər arasındakı əlaqənin nədən ibarət olduğunu tapaq. 38 çıx 8, 30. 30 çıx 8, 22. 22 çıx 8, 14. Yəni, ilk ədədlər ardıcıllığımız çıxılsın 8 şəklindədir. İkinci sətrimizə nəzər salaq. 38, 31, 24 və 17 ədədləri verilmişdir. 37 çıx 7, 38 çıx 7, 31, 31 çıx 7, 24, 24 çıx 7, 17. Yəni, buradakı ardıcıllıq çıx 7 şəklindədir. Bu istiqamətdə hərəkət etsək, 3-cü sətrimizdə elə 4 ədəd olmalıdır ki, bu ədədlər çıx 6 ardıcıllığı ilə düzülsün. A bəndinə baxırıq. 38 çıx 6, 32, 32 çıx 6, 26, 26 çıx 6, 20. Yəni, burada verilən 4 ədəd çıxılsın 6 ardıcıllığını tamamlayır. Deməli, bu doğrudur. B bəndi 38 çıx 6, 32, 32 çıx 7 bərabərdir 25. Yəni, burada ardıcıllıq pozuldu. C bəndinə baxırıq. 38 çıx 6, 32, 32 çıx 6, 26, 26 çıx 5, 21. Burada da ardıcıllıq pozuldu. Son ədəddə çıx 5 ardıcıllığını gördük, deməli doğru deyil. Yalnız doğru ardıcıllıq A bəndindəki ədədlərdə təmin olunmuşdur. Deməli doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.